Axşamınız xeyir. Aprel ayının 16-sında olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gündüz yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə müsbət 3-8 dərəcə, gündüz 17-22 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın gündüz bəzi dağlıq ərazilərdə yağıntılı olacağı, qar yağacağı ehtimalı olunur. Temperatur gecə 1 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz müsbət 7-12 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə havanın gündüz bəzi yerlərdə yağmurlu olacağı gözlənilir. Hərarət gecə 1 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz müsbət 7-12 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə gündüz saatlarında bəzi dağlıq ərazilərdə yağıntılı hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 3-8 dərəcə isti, gündüz müsbət 15-20 dərəcə olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında gündüz bəzi şərq rayonlarında yağmurlu olacağı, şimşək çaxacağı, dolu düşəcəyi gözlənilir. Gecə 3-8 dərəcə isti, gündüz müsbət 13-18 dərəcə. Dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz müsbət 7-12 dərəcə olacaq. Mərkəz aranında axşam bəzi şərq rayonlarında yağış yağacağı ehtimalı var. Termometrlər gecə 5-10 dərəcə isti, gündüz müsbət 17-22 dərəcəni göstərəcək. Cənub bölgəsində gündüz bəzi yerlərdə yağış yağacağı bildirilir. Hərarət gecə 8-10 dərəcə isti, gündüz müsbət 15-18 dərəcə. Dağlarda gecə 5-7 dərəcə isti, gündüz müsbət 8-13 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi bildirilir. Lakin axşam bəzi yerlərdə az yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 8-10 dərəcə isti, gündüz müsbət 13-16 dərəcə olacaq. Gəncə şəhərində gün ərzində havanın yağıntısız keçəcəyi gözlənilir. Gecə 5, gündüz 18 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanın qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Əhvalınızın hər zaman xoş olması diləyilə, sağ olun, salamat qalın.